Qadın həndbol komandalarımız qarşıdakı yarışlara hazırlığa başlayıb. Hazırki ölkə çempionu Azeriyol həm Avropa kuboku turnirində, həm də respublika əhəmiyyətli yarışlarda uğurlu nəticəyə addylıdır. Həndbol üzrə Azərbaycan çempionu Azeriyol komandası yeni mövsümə hazırlığa start verib. AHF Arena idman kompleksində keçirilən məşq prosesinə 14 idmançı cəlb edilib. Fiziki və taktiki hazırlıqların artırılması üzərində işləyən kollektiv Çingiz Əzimovun rəhbərliyi ilə həftədə 5 dəfə olmaqla məşqlərə qatılır. Həm növbətə ölkə çempionatında, həm də Avropa kluboku yarışlarında uğurla çıxış edəcəyinə ümid bəsteyən həndbolçularımız gərgin məşq edirlər. Yeri gəlmişkən, qadın həndbolçuların Avropa Həndbol Federasiyası kuboku turniri davam edir. Azərgol qitə miqyaslı yarışda mübarizəyə 2-ci təsnifat mərhələsindən qatılacaq. Komandamız püşkətmənin nəticəsinə görə Avstriyanın Roms Jaks klubu ilə üstəkələcəy. Razlaşmaya əsasən ilk qarşılaşma oktyobrun 8-də Avstriyanın Vina Novstadt şəhərində olacaq. Rəqiblər ertəsi gün cavab matçına da sözü gedən şəhərin Roms Arena İdman Kompleksində çıxacaqlar. 2 oyunun nəticəsinə görə üstün olacaq komanda yarışın 3-cü təsnifat mərhələsinə yüksələcək.